Dini İslamın qüvvətlənməsi, din düşmənlərinin məhv nabud olmalarına sələvat seçilir. Allahümme salli ala Muhammed və ali Muhammed. Məscidlərin inşa və təmirində xüsusilə ibadət etdiyimiz İmam Həsən əleyhissalam adına olan məscidin ilk günündən bu gününə qədər torpağının alınmasında, fikrinin irəli sürülməsində, bu ərsəyə, bu gözəlliyə gətirilib çıxarılmasında maddi, mənəvi, fiziki kimin əməyi keçibsə dünyasını dəyişənlərin ruhlarına, qalanların səlamətçiliklərinə sələvat seçilir. Allahümme salli ala Muhammed və ali Muhammed. Zamanı İmam-ı Ağamız İmam-ı Zaman əleyhissalamın zuhurunun təcilinə sələvat seçilir. Allahümme salli ala Muhammed və ali Muhammed. A'udhu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Rabbi şrah li sadri və yessir li emri və hlul ugdeten min lisani yefqahu qawli. Allahümme ehdini fihi li salihil a'mal waqzi li fihi l-havaice vel-amal ya men la yahtacu ila tefsiri ve sual ya alimen bima fi suduril alemin salli ala Muhammedin ve alihi tahirin. Salavat seçilir. Allahümme salli ala Muhammed və ali Muhammed. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm, sübhün bu çağında, yuxunun bu şirin vaxtında durub Allah evinə qədəm götürüb gələn hər kəsə və bizi canlı vasitəsi ilə istər ölkə hüdudlarında, istər ölkə hüdudlarından kənarda bu mübarək ayın mübarək günündə, mübarək səhərində bizi izləyən hər kəsə. Allahdan diləyək etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucları ali dərəcədə qəbul eləsin. Allahdan diləyək bizə bu qalan günlərdə həmi fizioloji baxımdan, həmi ruhi baxımdan güc, qüvvət əta eləsin. Ənənəvi olaraq bildiyiniz kimi biz günün duasının şərhi və bəyanı haqqında danışırıq. Rəbbimizə bir daha sonsuz həmdlər, sənalar olsun ki, mübarək Ramazan ayının növbəti bir günündə, növbəti bir səhərində öz evində, məsciddə Rəbbimizə əl açaraq, ona üz tutaraq dua etməyi bizlərə nəsib etdi. Bunun üçün Rəbbimizə sonsuz şükürlər, həmdlər, sənalar olsun. Günün duasının izahına keçməzdən öncə qısa bir məsələyə münasibət bildirəm və azacıq da olsa qısaca izah verib sonra günün duasına keçid alar. Təbii ki, mövsümi suallar olur, ənənəvi suallar olur. Mübarək Ramazan ayı gəlməmiş bir gün qabaq, 2 gün, 3 gün qabaq bir-birini görənlər, məsələn, xüsusilə ruhanilərdən, alimlərdən və yaxud elə məhəllədə olan namaz qılıb məscid əhlindən tayfada, qohumda, qonşuda yəni suallar soruşurlar. Ramazan ayı nə vaxtdır? Məsələn, sabahdır, yoxsa birisi gündür? Mübarək Ramazan ayı çıxmasına bir neçə gün qalmış başlayırlar. Misalda ənənəvi sualdır ki, məsələn 30-udur, 31-idir, nə vaxtdır və s. Və bu dünən, bugün də ən çox soruşulan ənənəvi suallardan biri Qədir gecəsi bugündür, yoxsa sabahdır, nə vaxt olacaq və yaxud məsələn nə vaxtı keçirək. Bir şeyi möhtərəm müsəlmanlar unutmayaq ki, Allah Teala Quran-ı Kərimdə buyurur: İnna ənzəlnahu fi leylətil qədr. Biz Qur'anı
Qədir gecəsində nazil etdik. Və o gecədə bir gecədir. Yəni, bir neçə gecə deyil, bir gecədir. Digər ayət-i şərifədə Duxan surəsində buyurur ki, fi leylətin mübarəkə. Biz onu mübarək bir gecədə nazil etdik. İndi bu mübarək gecə, Qədir gecəsi nə vaxtdır? Digər ayət-i şərifədə Əl-Bəqərə surəsində Allah Teala buyurur, Şəhru Ramadanəl-ləzi unzilə fihil Qur'an. Ramazan ayı elə bir aydır ki, Qur'an o ayda nazil olub. Deməli, Qur'an məntiqi ilə Qur'anın Ramazan ayında nazil olduğu bəlli. Qədir gecəsində nazil olduğu və mübarək bir gecədə nazil. Deməli, həmin o mübarək Qədir gecəsi Ramazan ayındadır. Digər aylarda deyil, yəni digər o 11 ayda deyil. Amma həmin o mübarək gecə hansı gecədir? O bir gecədir. Amma görək, dünəndir, bugündür, sabahdır, o məlum deyil. Allahın hikmətidir, Allahın bu, belə deyək, həmin günün gizli qalması, görürsən insanların daha çox ibadət etməsinə, məsələn, bəlli bir gecə olsaydı, edib etməmək. Amma Allah dostları həmin gecəni bu ayın içərisində olduğunu bildiklərindən, onlar elə bütün ayın, bütün gecələrini, yəni mübarək Ramazan ayının bütün gecələrini elə Qədir gecəsi biliblər, Əhya gecəsi biliblər. Çünki Allah Teala özü buyurur ki, biz Qur'anı mübarək bir gecədə, Qədir gecəsində Ramazan ayında nazil etdik. Deməli, buradan məlum olan budur ki, həmin gecə bir gecə olduğundan, bu gecə mübarək Ramazan ayının bütün gecələrində ehtimal olunan bir gecədir. Amma hədislərə baxdıqda, məsumların kəlamlarına baxdıqda, baxıb görürük 18-dən 19-una keçən gecə. Yəni, gecələr baxımı ilə götürsək, gecə günüzdən qabaq gəlir də. Məsələn, cümə axşamı necə cümənin günündən qabaq? Məsələn, deyir, bugün filan kəsin cümə axşamıdır, ya elə həftənin cümə axşamıdır. Axşam günüzdən qabaq gəlir, gündən qabaq gəlir. O nöqteyi nəzərdən ən çox ehtimal verilən 19, 21, 23-cü gecələrdir. Amma mübarək Ramazan ayının 24-cü gecəsi də, mübarək Ramazan ayının 27-ci gecəsi də, xüsusilə məsələn 27-ci gecənin duasında var ki, Allahım, Qədir gecəsinin fəzilətini bizə nəsib et. Duanın özündə məsələn görürsən ki, Qədir gecəsindən söz açılır, söz danışılır. Bir sözlə son 10 gün öncəki 2-10 günə nisbətdə daha çox Qədir gecəsinin ehtimal olunan gecələrdir. Yəni biz artıq 2 gündən sonra ümumilikdə son 3-cü 10 günlüyə daxil olduq. Yəni 30 günü 3 yerə böləndə, 3 10-a böləndə, yəni artıq elə bu gecədən, sabahdan ən çox ehtimal olunan gecələrə daxil oluruq. Ona görə kimin imkanı var elə bu gecədən mübarək Ramazan ayının bitməsinə ki 11 gün, 12 gün nə qalıb, həmin elə bu gecələrin hamısını Qədir gecəsi niyyəti ilə imkanın var, gecənin elə əməllərini et. Amma məsələn, biri bugün edir, biri sabah edir. Sabah edən oyaq qalıb əməllər edən, bugün oyaq qalıb edənə deyə bilməzsən, düz eləmirsən. Və yaxud bugün etmək istəyən, deyə bilməz, bugün Qədir gecəsi deyil, sabahdır, qardaş. Bu sözü heç birimizin haqqı yetməz desin. Çünki o bir gecədir, həmin gecə bu gecə də ola bilər, sabah da ola bilər, birisi gündə ola bilər, keçən gecələrimizdə də ola bilər. Yəni, mübarək Ramazan ayının bir gecəsi Qədir gecəsidir. Sadəcə sual yarana bilər, bəs niyə görə biz 3 gün
və ya 4 gün edirik, ən çox ehtimal verilən gecələr olduğuna görə edirik. Amma bu məsələdə heç kimi ittiham eləməsin. Yox, bugün düzdür, sabah düzdür, belə şeylər bizim etdiyimiz savab və ibadətləri inanın əlimizdən alar. Əgər hələ də biz belə şeylərin barəsində mübahisə ediriksə, hələ də nəfsimizin quluyuq, hələ də nəfsim. Qardaşım, əzizim, bugün edə bilirsən, Allah köməyin olsun. Savab iş görürsən də, bir şər, bir pis işinə məşğul olmursan ki, yəni insanı gözəl savab işinə görə təqdir etmək lazımdır, onu təşviq etmək lazımdır. Amma bəzən görürsən ki, nəfs insanı azdırır. Aman bu nəfsin əlindən, aman bu nəfsin əlindən, aman bu nəfsin əlindən. Ona görə möhtərəm cəmaatımız, istər evlərdə, istər məscidlərdə bu keçən gecələrə nisbət bu qalan gecələri ilə bu gecədən, yəni insanlar daha çox ehtimal olunan gecələr olduğundan Qədr gecəsinin əməlləri keçirilir, izah edilir, bilməyənlərə söylənilir. Və elə məscidlər də açıq olur. Elə bu gecədən də hər kəs istəsə, istənilən məsciddə, bizim məscidlərdə də, elə fərdi şəkildə də və yaxud da ki, insanlar çox olarsa, toplum şəkildə də Qədr gecələrinin əməlləri icra ediləcək, hər kəs ixtiyar sahibidir. İnşallah dua edəndə, namaz qılanda biz günahkarı da yaddan çıxartmayın. Peyğəmbər alı, Peyğəmbərə salavat edir. Allahümme salli ala Muhammed. Günümüzün duasında belə bir dua ilə Rəbbimizə əl açaraq, üz tutaraq söyləyirik. Allahümme hdini fihi li salihil a'mal. İlahi, bugün məni gözəl əməllərə yönəlt, gözəl əməlləri mənə nəsib etkinən. Vaqzili fihi əl-havaicə vəl-amal. Allahım, bugün mənim bütün arzularımı həyata keçirtkinən. Ya mən la yəhtacu ilə təfsiri və sual. Ey, o varlıq ki, sual və izaha ehtiyacı yoxdur. Məsələn, birindən insan soruşur ki, nə istəyirsən, nə arzulayırsan? Deyir, amma sən o varlıqsan ki, suala gərək yoxdur, suala ehtiyac yoxdur. Niyə? Ya alimən bima fi suduril aləmin. Çünki sən elə bir varlıqsan ki, aləmlərin qəlbində olanlardan agahsan. Aləmlərin, bütün varlıq aləminin qəlbindən keçənlərdən sən xəbərdarsan. İnnəkə ta'ləmü ma təxfəs sudur. Sən o varlıqsan ki, bizim qəlbimizdən keçən hər bir şeydən xəbərdarsan. Daha mənim söyləməyimə nə gərək? Mən durum deyim, Allah bunu mənə ver, bunu ver. Yəni, qəlbimdən keçənlərə sən agahsansa, o qəlbimdən keçənləri mənə nəsib et deyə. Sallə alə Muhammedin və alihi tahirin. Allahümmə sallə alə Muhammed. Bəli, günümüzün duasının son ifadəsi Peyğəmbər və onun əhl-i beytinə salavat zikr et deyə söylənilir. Demək, əzizlər, 17-ci günün duasında oruç tutan şəxs uca Rəbbimizə yönələrək, üz tutaraq istəyir ki, ilahi, bugün məni gözəl əməllərə yönəlt. Artıq insan dəyişmək istəyir və dəyişdiyinin fərqindədir və istəyir ki, yaxşı işlərlə ruhu daha gözəlləşsin. Yaxşı əməllərlə ruhu daha çox münəvvər, mütəhhər olsun deyə. Və o nöqteyi nəzərdən arzular məsələsinə. Arzu çox mühümdür. İnsanı həyatda yaşadan ümiddir, arzudur. Əgər ümid olmasaydı, arzu olmasaydı, insan həyatı bu cür rəngarəng, növbənöv, bir sözlə
göy qurşağı təki fərqli salarlardan görə bilməzdi. Hətta hədislərin birində var, Həzrət Peyğəmbər sallallahu buyurur ki, Əl-əməlu rahmətun li ümməti, ümid, arzu. Mənim ümmətimə olunan Allahın rəhmət göstəricisidir, Allahın lütfidir, bəxş etdiyi bir gözəllikdir. Vələv ləl-ə'məl vələv ləl-əməlu ma rada'at validətun vələdəha və la qarasa qarisun şəcərən. Deyir, əgər ümid olmasaydı, heç bir ana öz südəmər körpəsinə, uşağına belə süd verməzdi. Heç bir ağac əkən insan bir ağacı belə əkməzdi. Bilirsinizmi niyə? İnsan, ana öz övladına süd verəndə onun necə böyüyəcəyini, oxuyub elinə, obasına, xalqına, millətinə, ölkəsinə fayda verəcəyini, böyüdükdə bu yaşlananda o bunun əlindən tutacağına ki, nə qədər ümidlərlə. Hətta, məsələn, ana bətnində olanda, hətta dünyaya gəlməmiş görürsən, bəzən ata, ana, üzr istəyirəm böyüklərimdən, bizi izləyən analarımızdan, bacılarımızdan, görsən əlini bətninə qoyaraq öz körpəsi ilə danışır. Öz xəyallarını, öz ümidlərini onunla dilə gətirir. Məsələn, qız övladıdırsa, məsələn, bəllidirsə, görürsən qız övladını hansı dillə, hansı şirinliklə əzizləyərlərsə, hələ dünyaya gəlməyib, amma o canlıdır. Görürsən o şəfqətli, məhəbbətli, atalıq, analıq duyğusu güclü olan insanlar hətta ana bətnində ikən belə onunla danışır. Hətta Peyğəmbər sallallahu bir gün evə gəldikdə görür Xədicə salamullahi əleyhə danışır. Görür evdə heç kim yox. Deyir, kimlə söhbət edirsən? Deyir, heç kim olmayanda məni tək qoymayan Fatımi Zəhra salamullahi əleyhə ana bətnində ikən belə onunla danışarmış. Danışmaq bu mənada ki, əzizləyərmiş, fikirlərini, ümidlərini, arzularını onunla bölüşərmiş. O nöqteyi nəzərdən ağac əkən, məsələn, bağban öz bağına qulluq eləyir. Niyə? O güldürsə, balaca bir vaxtından böyüyüb gül açacaq. Meyvə ağacıdırsa, böyüyüb bar verəcək deyə. Yəni, bir sözlə, ümidlərlə o yaşadığı üçün ümid onu etməyə vadar edir. Hətta tarixdə yazırlar, bir gün Həzrət İsa aleyhissalam görür ki, bir yaşlı kişi əlində bel, bir ağac əkməyə gedir. Həzrət İsa aleyhissalam buyurur ki, Allahım, bu yaşlı kişidən ümidi arzunu al. Ümidi arzunu çək və gözünün qabağındadır da, baxır yaşlı kişiyə. Biraz keçir, görür o yaşlı kişi beli də yerə qoydu, ağacı da yerə qoydu, başda uzandı. Həzrət İsa aleyhissalam da baxır. Biraz keçəndən sonra buyurdu ki, Allahım, bu qoca kişiyə, yaşlı kişiyə ümidi arzunu qaytar cinən, geri qaytar. Bu kişi qalxır ayağa, beli, lapatxanı əlinə götürür, ağacı başlayır əkmə. Həzrət İsa aleyhissalam yaxınlaşır, bu yaşlı kişidən soruşur ki, bu halın səbəbi nədir? Mən baxdım, biraz bundan öncə beli qoydun yerə, ağacı qoydun yerə, getdin, uzandın, təzədən qalxdın ayağa, beli götürdün ələ, indi yer qazıyıb ağacı əkirsən. Sirri nədir? Bu kişi deyir ki, sirri nədir bilmirəm, amma biraz bundan öncə mən bu ağacını əkmək istəyəndə, bu bellə yeri belləyib ağacı əkmək istəyəndə, nəfsim mənə dedi, içimdən belə bir his gəldi ki, əkdə ömrün gedib, yaşın gedib, qocalmısan, indən belə bu ağac sənin nəyvə lazımdır, yaşadığı yaşamısan, get yat günən, bu beli, lapatqanı, ağacın başını bıraq günən, get yat.
Deyir, öz-özümə baxdım, dedim, dəyindən belə bu ağac belə deyil, nə vaxtda böyüyəsi, mən bunun meyvəsindən yiyəsi. Bunu atdım, getdim. Deyir, elə biraz uzanmışdım, uzananda belə bir his gəldi içimə, nəfs dedi, sanki mənə səsləndi ki, sən ölməmsən axı, hələ sağsan. Sən sağ ikən özü niyə öldürürsən? Axı, sən yaşayırsan, sənə meyvə də lazımdır, sənə ağac da lazımdır. Deyir, bunu his məni vadar elədi ki, təzədən qalxam, beli lapatqanı əlimə götürəm ağacı. Baxın, ümid insanı necə deyirlər, sonda ölən ümiddir. Yetər ki, insanın ümidi ölməsin. O nöqteyi nəzərdən günümüzün duasında buyurur ki, وَقْزِي لِي فِيهِ الْحَوَائِجَ وَالْآمَالِ Allahım, bugün mənim bütün arzularımı, ümidlərimi, istəklərimi həyata keçir. Çünki ümid və arzu çox mühümdür. Necə ki, atanın, ananın öz övladı ilə bağlı olan arzuları, ümidləri. Amma gərək ümid də çox uzun-uzadı olmasın. Yəni, məsələn, elə ümidlər var ki, bilirsən ki, ömrün ona yetməz. Yəni, elə ümidlər olsun ki, normalda insan ömrü ona çatar, onu görmə imkanı var. Amma bir də ki, ümidlər gərək əməllə də formalaşsın, dualarda öz əksini tapsın. Yəni, boş-boşuna arzu və ümid də fayda verməz. Əmirül-Müminin Əli əleyhissalam tarixdə yazırlar, demək, Biharul Ənvar 69-cu cild, 120 cilddən ibarətdir bu kitab. 200-cü səhifəsində bu hədis, oxuyacağım hədis keçir. Deyir, bir kişi bir gün gəlir Əmirül-Müminin Əli əleyhissalamın yanına. Deyir, ya Əmirəl-Müminin, məni moizə elə, məni nəsihət elə. Peyğəmbər alı, Peyğəmbərə sələvası gedir. Allahümmə səlli əla Muhammed və ali Muhammed. Bir neçə gün bundan qabaq toplupol olanda yatırdınız. Qərar oldu, onu söndürdük. 2-3 gündür yanmır, yəni sərin olsun yuxuya. Amma biz dədə-babadan, ata-babadan belə eşitmişik, deyirlər, bu yaz yuxusu bətər olur. Deyəsən, bizim elə yaz biraz tez gəlib elə bir. Düzdür, yaza gedirik, amma elə bir siz biraz tez qarşılayırsınız. Peyğəmbər alı, Peyğəmbərə sələvası şeydir. Allahümmə səlli əla Muhammed və ali Muhammed. Təcrübədən neçə ildə Allah ki, ömürdən nəsib eləyir, sübhləri bu cür siz əzizlərlə, yəni mürgüləyə də olsa gətirib çıxartmışıq da bu vaxtda. Amma bir şeyin şahidi olmuşam, o məsələn, biraz mürgüləmək istəyən, mürgüsünü gizlətmək üçün bu salavatın elə axırı tılsın eşidən, bu ucadan salavat çəkir ki, istəyir ətrafa yanında onu bildirsin ki, yatmamışam. Amma onunla belə bir uza verirsən ki, qardaş, bu aləmdən o bir aləmə səyahətdə idin, amma ki, hər halda odur ki, salavat zikr edirsən. Peyğəmbər alı, Peyğəmbərə salavat zikr edir. Allahümmə səlli əla Muhammed və ali Muhammed. İnşallah bu hədisi də deyim, bu salavat gücünə gətirib çıxardırıq. Yəni, biraz öz gücüzə qalsa çətin olar. Bir kişi Əmirül-Müminin Əli ibn Əbi Talib ağanın yanına gəlir. Deyir, ağa, məni moizə elə, mənə nəsihət elə. İstəyirəm ki, bir söz deyəsən ki, həyatımda o mənə dərs olsun, ibrət olsun. Qalə Əmirül-Müminin aleyhissalam lirəculin səələhu ən ya'izəhu. Bir kişi ki, gəlmişdi onun yanına, soruşdu ki, və sual elədi, mənə moizə elə, mənə nəsihət elə. Həzrət cavabında bunu dedi. La təkun mimmən yərcül axirətə bi qeyril əməl və yurci tövbətə bitulil əməl. Olma o kəs kimi uzun uzadı arzular edir, amma tövbələr gecikir, tövbəni gecikdirir.
La tekun mimmen yercul ahirətə bi qeyril əməl. Deməli, əməl etmədən axirət arzusunda olanlardan olma. Heç bir əməli yoxdur, amma axirət arzusundadır. Və ardıca buyurur ki, olma uzun-uzadı arzularla tövbələri uzadanlardan, gecikdirənlərdən. Məsələn, bəziləri görürsən ki, bir əməl yox, amma axirət iddiasındadır. Allah Seyyid Əzim Şirvaniyə rəhmət eləsin. Eyləmək olmaz rədifinə məşhur bir qəzəli var. Orada buyurur ki, Xaliq əməl istər, son beytlərindədir, sonluqlarındadır. Buyurur ki, məhşərdə durub cəng-ü cidal eyləmək olmaz. Əgər sənin Xaliq məhşərdə əməl istər, yəni əməlin olmalıdır ki, sən orada sorğu-sual zamanı cavab verəsən. Amma əməl yoxdursa, cəng-ü cidal eyləmək olmaz, səri-söhbət eləmək, səs-ü qaldırmaq, səs-ü başı atmaqla heç nə değişməyəcək. Gərək özü ilə buradan seyyida, əcəl gəlsə məcal eyləmək olmaz. Yəni, ölüm mələyi gələndə götürüb aparacaq, əgər əməl yoxdursa, orada sərsəda da eyləmək olmaz. İmam Əli əleyhissalam həmin şəxsə buyurdu ki, əməl etmədən axirət arzusunda olanlardan olma. Uzun-uzadı arzularla tövbəni gecikdirmə. Məsələn, görürsən, eləsi deyir ki, bu işim düzəlsin, başlayacam. O iş düzəlir, o bir iş çıxır meydana, bu düzəlsin, başlayacam. Elə 20 ildir, 30 ildir başlayır, amma hələ başlayıb qutara bilməyir. O iş belə, bu iş belə. Məsələn, bir cavandır, görsən, deyir, məktəbi qutarım, ali məktəbə daxil olun, başlayacam. Ali məktəbə daxil olur, orada semestrlər, imtahanlar, deyir, çatdıra bilmirəm. İnşallah, bu məktəbi, universiteti qutarım, rahatdır, biləcəm, dərs oxumuram, inşa yazmıram, məsələn, mühazirə söyləmirəm. Elə ki, bitirir, deyir, diplom işim var. Bir diplomu alım, bilim ta əlimdədir də, gördüm ki, ta diplomum var, başlayıram. Diplom alandan sonra deyir, vətənə borcumu, hərbi xidmətə gedim, hərbi xidmətdən qayıdım. Gedir, gəlir, Allah əskərlərimizi sağ-salamat atalarına, analarına. Gələndən sonra deyir, bir ailə qurum, bir evlənim, arzu da hələ də gedir. Ailə qurandan sonra deyir ki, bir övladım olsun, bilim ki, ata olmuşam, rahatdır. Övlad olandan sonra deyir, tək edim, indi olmuşam 3 nəfər, uşağın anası, öz indi cütəm 200 olsa, bir 4 nəfər. Çatdıra bilmirəm, Allah görürsən, deyil, ora qaçıram, bura qaçıram ki, bunların ehtiyaclarını ödəyəm. Bir sözlə, biraz da yaşad olandan sonra deyir, bir nəvəm olsun, bilim ki, hamısını yer-beyir eləmişəm, elə başımı salım. Bir sözlə elə bu ümidlər, arzular gör, neçə il çəkdi, hardan hara gəldi. Həzrət buyurur ki, olma uzun-uzadı arzulara görə tövbələri gecikdirəndən. Yəni, sən tövbə bunu ilə əlaqələndirmə, onsuz o öz axarı ilə gedəcək. Sən tövbə ilə namazuğa gəl, ibadətində ol. Həzrət buyurdu ki, olma o şəxs kimi ki, uzun-uzadı arzularla tövbəni gecikdirir, tövbəsini uzadır. Allahdan diləyək, Allah etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucları ali dərəcədə qəbul eləsin. Allahdan diləyək, bu gecələr artıq Qədir gecələridir. Allah bu gecələrin savab və fəzilətindən fayda aparıb, mənəvi cəhətdən, ruhi baxımdan yüksələn kəslərdən bizləri qərar versin. Allahdan diləyək, bu ayda, bu gecələrdə nazil olan bütün savab və xeyirlərdən fayda aparan bəndələrdən bizləri qərar versin. Allahdan diləyək, Allah bu Ramazanı
bu sülhün bıçaqlarını ömrümüzün sonuncu Ramazanı və sonuncu sülhünün çağı qərar verməsin. Allah bu birliyimizi, bu səmimiyyətimizi, bu gülərüzlü, təbəssümlü halımızı ölənədək əlimizdən almasın. Allah sayımızı günü-gündən artırsın. Allah o cavan qardaşlarımızı, cavan övladlarımızı Cavanani Əli Əkbərə bağışlasın inşallah. Və yaşlı ağsaqqallarımız var. Allah heç bir eli, obanı, xüsusilə evləri o şərəf və ləyaqət daşıyıcısı olan ağsaqqallardan kəm və əksik eləməsin. Allah bizi bağışlanan qullarından qərar versin. Bizi bağışlamamış bu dünyadan aparmasın. Etdiyimiz duaların qəbuluna Peyğəmbər oğlu Peyğəmbərə ucalı sələvat zikr elə.